Salam, hər vaxtınız xeyir. Əziz müəllimlər və abituriyentlər, mən riyaziyyat müəllimi Nizami Məmmədov. Riyaziyyat sınaq toplusundan sınaqların izahını çəkməyə davam edirik. Qəbul imtahanına sayılı günlər qaldığını nəzərə alaraq artıq çəkilişlərin sayını intensivləşdirmişik. Siz də bu çəkilişləri izləyərək, sınaqları işləyərək təkrarla bağlı mükəmməl bir baza toplaya bilərsiniz. Başlayaq sınaq 18. Mövzu sınaq 18-in izahına. Birinci sualda bizə deyir ki, kök altda 3, sinus 10 dərəcə, üstə gəl 1 bölünsün, kosinus 10 dərəcə ifadəsinin qiymətini tapın. Biz burada əvvəlcə ortaq məxrəc edək. Sinus 10 dərəcə, kosinus 10 dərəcə, kök altda 3, kosinus 10 dərəcə, üstə gəl sinus 10 dərəcə bərabərdir. Yuxarıda kök altda 3-ün yerinə sinus 60 böl, kosinus 60 yazaram. Çünki tangens 60 dərəcənin qiymətidir. Bunu müxtəlif yollarla etmək olar. Bir yolda mən təklif edeyim bu formada. İşə yarayır və belə deyək, bu kimi suallarda kömək olur. O zaman yuxarını ortaq məxrəc edərsək, yuxarıda bizdə ifadə alınır kosinus 60 dərəcə. Yuxarıda sinus 60, kosinus 10, sinus 10, kosinus 60. Yəni sinus 60 dərəcə plus, yəni 10 dərəcə. Belə deyək, sinus alfa plus beta. Aşağını da biz 2-də 1-ə vurub bölsək əgər, aşağını sinus 2 alfanın düsturuna gətirək. Nəticədə yuxarıda olan ifadə bizə sinus 70 dərəcə. Kosinus 60 da 2-də 1-dir. Məxrəcə keçir 4-də 1. Sinus 20 dərəcə. Bu da bərabərdir. 4 yuxarı qalxır. Sinus 70 dərəcə həm də kosinus 20 dərəcədir. Çevirmə düsturuna görə böl sinus 20 dərəcə. Bu da 4 kotangens 20 dərəcəni verir. Yəni doğru cavab D variantı. Triqonometrik funksiyalar və triqonometrik tənliklər qəbulda tez-tez qarşılaşdığımız sual növlərindəndir. 2 nömrəli suala keçək. 2 nömrəli sualda deyir ki, bir miqdar pulu 4 dost aralarında bərabər böldülər. Yəni, tutaq ki, pulun miqdarı olsun x. O zaman 4 dost bunu öz aralarında bölürsə, x bül 4. Deyir, həmən pulu 10 nəfər dost öz aralarında bərabər bölərsə, yəni x böl 10 olarsa, hər dosta nəticədə 45 manat az pul düşər. Onda mən bu araya bərabər qoyuramsa, azın üzərinə 45 əlavə edirəm. Nəticədə bu tənliyi həll edirik. Hər tərəfi 20-yə vursam, 5x bərabərdir 2x plus 900, 3x bərabərdir 900, x bərabərdir 300. Deməli, başlanğıcıda pulun dəyəri 300 manat imiş. Doğru cavab C variantı. Növbəti suala keçək. Növbəti sualımız triqonometrik tənlikdir. Verilən ifadə 6 kosinus 3x üstə gəl 2 kök 3 sinus 3x bərabərdir 2 kök 3. Həmçinin bu tənliyədə müxtəlif yanaşmalarla getmək olar ki, belə bir yol gedək, hər tərəfi 2 kök 3-ə bölək. O zaman edir kök 3 kosinus 3x üstə gəl sinus 3x bərabərdir 1. Həmən yolu davam edəcəm. Bayaq birinci sualda dediyim yolu həm də möhkəmlənmiş olar. Sinus 60 böl kosinus 60, kosinus 3x üstə gəl sinus 3x bərabərdir 1. Ortaq məxrəc edərsəm, sürət bizdə sinus 3x plus 60 dərəcəni verəcək. Yenə toplama teoreminə görə sinus 60 kosinus 3x və sinus 3x kosinus 60. Sinus 60 isə sağa vurulsa, daha doğrusu kosinus 60 sağa vurulsa, kosinus 60 dərəcə, yəni 2-də 1. Nəticədə bizim tənliyimiz 3x plus 60 dərəcə bərabərdir. Mənfi 1-in üstü k, pi böl 6, yəni 30 dərəcə, üstə gəl 180 dərəcə k. Hər tərəfi 3x-ə bölsəm, 3-ə bölsəm, x bərabərdir. Mənfi 1-in üstü k, 10 dərəcə, 20 eləyir 63-ə böləndə, 20-ni də sağa keçirsəm, çıx 20 dərəcə, üstə gəl 60 dərəcə k. Bizə misalda deyir ki, 0, 2 pi parçasında tənliyin neçə kökü var? O zaman k bilirsiniz ki, tam ədəddir. K-ya 0 verərsəm, əgər x-in qiymətini tapmaq üçün x bərabər olur. K-ya 0 verəndə 0 üstü kəmiyyət vaidə bərabərdir. 10 çıxılsın 20. Bu bizə verir, deməli, üstə gəl 0 eləyir k-ya verəndə qiymət. Mənfi 10, bu düşmədir. K
K'ya 1 versəm, x bərabərdir. Mənfi 10, çıx 20, üstə gəl 60 dərəcə, bu bizə verir. Deməli, 30 dərəcə, hansı ki bu daxildir verilən intervala. K'ya 2 desəm, x bərabərdir 10 dərəcə, mənfi 1'in üstü 2 müsbət edir. Çıx 20 dərəcə, üstə gəl 120 dərəcə, hansı ki bu da mənfi 10, 110 dərəcə, bu da düşdü bura. K'ya 3 versəm, K'ya 3 versəm, x bərabərdir mənfi 10 dərəcə. Çıx 20 dərəcə, üstə gəl 180 dərəcə, bu da elədir 150 dərəcə daxildir. K'ya 4 versəm, x bərabərdir 10 dərəcə çıxılsın, 20 dərəcə üstə gəl, 6, 4'ün 24, 240. Hansı ki bu da elədir 230 dərəcə, bu da daxildir, biraz uzun sualdır, amma maraqlı bir sualdır. K'ya 5 versəm, x bərabərdir mənfi 10 dərəcə çıx 20 dərəcə üstə gəl 300. Hansı ki 270 dərəcə bu da daxildir. Və K'ya 6 versəm 6'dan sonrası daxil olmayacaq. 10 dərəcə çıx 20 dərəcə üstə gəl 360 və bu da mənə verdi 350 dərəcə. Deməli burada neçə qiymət ödədi? 1-dən 6-ya qədər. Doğru cavab 6, yəni Y variantı. Maraqlı sualdır. Biraz samballı sualdır, amma özündə bir neçə qaydanı birləşdirən bir sualdır. Növbəti suala keçək. Növbəti sualımız 4 nömrəli sual. Bizə deyir ki, B bərabərdir 12 üstü N plus 6 natural ədədinin natural bölənləri sayı. Deməli, bu ədədi biz sadələşdirsək, B bərabərdir. 12-ni biz yazsaq, 4 vur 3, 4-ü də 2-nin kvadratı yazarsaq, 2N plus 12 vur 3-ün üstü N plus 6. Natural bölənlərin tapılma qaydasına görə qüvvətləri bir vahidi artırıb bir-birinə vurarsaq, 153 edir. Burada N-i vurub açıb diskriminantla da işləmək olar və yaxud birbaşa N-in yerinə qiymət verərək də seçmə metodu ilə də getmək olar. Məncə seçmə metodu daha rahatdır. N-ə 1 versək ödəməz. N-ə biz burada 2 qəbul edərsək, N-in yerində 2 olarsa, əgər görək cavabımız ödəyərmi, bir onu yoxlayaq. N-in yerinə 2-ni qoyduqda, deməli bu elədir 2, 2, 4, bu da 3, 17, vurulsun 8, 17 vurulsun 8, görək N-in yerinə, burada N-in yerinə burada bir vahid artırmamışıq, diqqətli olmaq lazımdır. Ona görə bir sualımızda problem yarana bilərdi. Ona görə bu N plus 7 və 153. İndi isə N bərabərdir 2 şərti bunu tamamilə ödəyəcək. Yəni N-in yerinə 2 qoyarsaq artıq 17 vur 9 təbii ki 153 edir. Yəni bunu açıb da diskriminantla işləmək olar. Doğru cavab B variantı. Növbəti suala keçək. 5 nömrəli suala keçək. Sinus 70 dərəcə və yaxud bilirsiniz ki, bu kosinus 20 dərəcədir, bizə A verib. Dərəcənin aşağı salınma düsturundan istifadə edərik. Kosinus kvadratı 10 dərəcənin yerinə biz 1 plus kosinus 20 dərəcə bölünsün 2. Yəni, 1 plus A bölünsün 2 şəklində yaza bilərik bunu. Bu da bizə C variantını verəcək. Rahat bir sual idi. 6 nömrəli suala gedək. Vektor verib, vektorların koordinatlarını bu sual indi buraxılış üçün bir qədər ağır da ola bilər, amma vektorun koordinatları əmsallar kimi götürülür. Ort vektorlar deyirlər buna. Deməli, A vektorunun koordinatları 3, mənfi 2, mənfi 1. B vektorunun koordinatları isə mənfi 2, 3 və 1 şəklində olur. Nəticədə bizə deyir ki, A plus 2B, əvvəlcə 2B-ni tapaq. 2B-ni tapmaq üçün bütün hədləri 2-yə vursam, mənfi 4, 6 və 2. A vektoru ilə bunu toplasam, A vektoruna uyğun koordinatları topladıqda A vektoru üstə gəl 2B vektoru toplandıqda 3 ilə mənfi 4-ü toplasam mənfi 1, mənfi 2 ilə 6-nı toplasam 4, mənfi 1 ilə 2-ni topladıqda 1. Deməli, bu vektorun koordinatlarını tapdıqdan sonra modulun tapılma qaydasına görə mənfi 1-in kvadratı, üstə gəl 4-ün kvadratı, üstə gəl 1-in kvadratı. Bu da bizə kök altda 18, yəni 3 kök 2 C variantı verir. Bu da maraqlı bir sual idi.
6 nömrəli sual keçdik, 7 nömrəli suala. 7 nömrəli sualda bizə bir sistem tənlik verib. Sistem tənliyi kəsirdən azad etmək üçün hər iki tərəfini 2-yə vursaq, 4A birinci tərəfi üstə gəl 6B, üstə gəl 8C bərabərdir 1-ə. Buradan aşağıda 3C üstə gəl B, çıx A bərabərdir 11 almış olur. Yəni, tənliyi birinci həll etmək üçün ilk öncə onu kəsirdən azad etdim. Sonra baxaq görək bunu biz necə hesablasaq nəticəyə getmiş olarıq. İndi mən bunu alt alta çıxarsam əgər, alt alta çıxarsam 4A'dan mənfi A'nı çıxanda 5A, 6B'dən B çıxanda 5B, 8C'dən 3C çıxanda 5C bərabərdir 1'dən də 11 çıxanda mənfi 10. Və hər iki tərəfini 5-ə ixtisar etsəm, A plus B plus C bərabərdir, mənfi 2, yəni doğru cavab A variantı almış oluruq. Növbəti suala keçək. Növbəti sualımız 8 nömrəli sual deyir. Düzgün 6 bucaqlının kiçik diaqonalı. Biz bilirik ki, 6 bucaqlının kiçik diaqonalı D bərabərdir, A kök 3 düsturu ilə tapılır. Buradan düz bucaq, 6 bucaqlının tərəfini taparıq. 4 bərabərdir A kök 3. A bərabərdir 4 böl kök 3, məxrəci ilə sənədən azad edərsək 4 kök 3 böl 3. Bizdən perimetri istəyir, perimetrimiz 6A'dır. 6 vurulsun 4 kök 3 böl 3, bu da bizə verdi 8 kök 3, yəni C variantı. 9 nömrəli suala keçək. 9 nömrəli sualda bizə bir sistem tənlik verib, yenə biz bunu alt alta çıxarsaq əgər, 5 böl x minus 1'dən 1'ini çıxanda 4 bölünsün x minus 1 bərabərdir 2'yə. Sağ tərəflər islah olundu. X minus 1 bərabərdir 2'yə. Heç x'i tapmıram. Gətirib 1'ində yerinə qoyuram. Məsələn, 1'inci də yerinə qoyaq. 5 bölünsün x minus 1'in yerində 2 tapmışıq. Üstə gəlinsin 1 bölünsün y plus z bərabərdir 3'ə. 5 bölü 2, 2 tam 10'da 5'dir. Sağa keçirərsək əgər, bu bizə 0,5, nəticədə y plus z bərabərdir 2, yəni B variantı almış oluruq. Bu da çox maraqlı bir sualdır, qarşımıza çıxa biləsi bir sualdır. 10 nömrəli suala baxıram. Düz bucaqlı 3 bucağın, bir düz bucaqlı 3 bucaq çəkək. Düz bucaqlı 3 bucağın katetlərinin hipotenuz üzərindəki proyeksiyaları 25 və 49'dur. Katetlərin hipotenuzu, məsələn A katetinin hipotenuzu üzərindəki proyeksiyası budur. B katetinin hipotenuzu üzərindəki proyeksiyası isə budur. Proyeksiya kölgə deməkdir. Yəni bunu da yadda saxlayaq. Burada H desək, bura M, bura N kimi təsvir etsək, bizim qarşımıza F-klit teoremi çıxır ki, H kvadratı bərabərdir M vur N. Nəticədə H kvadratı bərabərdir 25 vur 49, H bərabərdir 5 vur 7, 35, yəni Y variantı. Bu da sadə bir sual idi. 11 nömrəli sual, daha bir trigonometrik tənlik. Mövzu sınaq imtahanı olduğuna görə bir mövzudan bir neçə sualla rastlaşa bilərik. Və trigonometrik tənlik hər imtahan qarşımıza çıxır. Kosinus 2x minus 20 dərəcə bərabərdir kök 3 bölü 2-ni. 2x minus 20 dərəcə bərabərdir plus minus kosinusun aldığı kök 3 bölü 2-ni 30 dərəcədə alır. Ona görə elə plus minus 30 dərəcə plus 2 pi k, yəni 360 dərəcə k yazıram. Buradan 2x bərabərdir plus minus 30 dərəcə plus 20 dərəcə üstə gəl 360 dərəcə k. Hər tərəfini 2-yə bölsəm plus minus 15 dərəcə plus 20 dərəcə plus, daha doğrusu bunu da 2-yə böldük, 10 dərəcə plus 180 dərəcə k. Nəticədə k-nı biz 0 qəbul edərsək, ən kiçik müsbət kökünü istəyir. X bərabərdir, bizdən tənliyin ən kiçik müsbət kökünü istəyir. Mənfi 15-i götürə bilmərik, ona görə 15 plus 10 dərəcə, 25 dərəcə diqqətli olmaq lazımdır. Kök seçimləri xüsusilə vacibdir. 12 nömrəli suala keçək. Ortaq məxrəc edərsək, trigonometriya ilə bağlı suallar silsiləsi davam edir. 24 dərəcə, kosinus 24 dərəcə. Sürətdə sinus 72 dərəcə, kosinus 24 dərəcə, çıx kosinus 72 dərəcə, sinus 24 dərəcə. Bu da bərabərdir. Sürət sinus alfa minus beta, yəni 72-dən 24 çıxanda 48 dərəcə. Məxrəci də 2-də 1-ə vurub
bölsək, sinus 24 dərəcə, kosinus 24 dərəcə, bu da sinus 48 dərəcə bölünsün, 2-də 1 sinus 48 dərəcə, hansı ki bunlar ixtisar getdi, cavab 2, B variantı. 13 nömrəli suala keçək. 13 nömrəli sualda bizə belə bir ifadə verib, x kvadratını biz birinci buradan tapsaq, 6x minus 2 gətirib burada yerinə qoyaq. 6x minus 2 üstə gəl 12 bölü x. Hansı ki birinci ilə sonuncudan 6-nı mötərəziyə çıxartsam, x plus 2 bölü x çıx 2. İndi bu verilən ifadənin hər tərəfini x-a bölərsəm, test toplusunda da belə suallar görürsünüz, 6 üstə gəl 2 bölü x bərabərdir 0. Nəticədə x üstə gəl 2 bölü x bərabərdir 6. Yəni bu ifadənin yerinə 6 qoyarsam, 6 vur 6 çıx 2, 34, cavab 34. Çox maraqlı sual idi. 14 nömrəli suala keçək. 14 nömrəli sualda deyir ki, 24 manata alınan bir mal. Siz bilirsiniz ki, məhsulun alış qiyməti hər zaman 100%-dir. 24 100%-dir. Deyir, neçə manata satılsa 20% xeyir edər. Yəni 120. Xeyirdirsə 100-ün üzərinə gəlirik. Nəticədə buradan da tənasübü həll eləsək, 28 tam 10'da 8 manat. Doğru cavab 28 tam 10'da 8. 15 nömrəli suala baxaq. Tərəfləri 2K çox sadə bir sualdır. 8K və 9K olan üç bucağın perimetri 38-dir. 19K bərabərdir 38, K bərabərdir 2. Bizdən də böyük tərəfi istəyir. Böyük tərəf 9K-dır, hansı ki 18. Doğru cavab 18. 16 nömrəli suala baxaq. 16 nömrəli sualda bizə deyir ki, x minus 2 ədədi y kvadratı plus 1 ədədi ilə tərs mütənasibdir. Yəni, bunu ən gözəli, tərs mütənasibliyin asılığı y bərabərdir k bölü x-dir. Yəni, x minus 2 bərabərdir k bölünsün y kvadratı plus 1. Nəticədə mənə x-i verib 3, gətirib yerinə qoysam, 1 bərabərdir k bölünsün y-i də 2 verib 5. Y kvadratı plus 1. Yəni, k-nı 5 tapdım. K-nı 5 tapandan sonra yenidən mən bu asılığı yazıram. X minus 2 bərabərdir. Bu düsturda K-nın yerinə 5. Y kvadratı plus 1-də isə Y-in yeni qiyməti 3 olduğuna görə 3-ün kvadratı plus 1. Bu elədir 5 bölü 10, yəni 0-10-da 5. 2-ni də sağa keçirtsəm, 2 tam 10-da 5. Bu da gözəl bir sual idi. 2 tam 10-da 5. Bu sualların həll yollarını həm də dərs izahı kimi yadda saxlamağa çalışın, metodlardan istifadə edin. 17 nömrəli sual. 17 nömrəli suala baxaq. 17 nömrəli sualda bir parabola verib. Bildiyiniz kimi parabolanın qolları aşağıdırsa, deməli A-sı mənfidir. O zaman bu ifadə A vurulsun x minus x1, x minus x2 tənliyini tətbiq edərsək, A vurulsun kökləri gördüyünüz kimi mənfi 3-dən 1-dir, amma unutmayaq ki, bunun s-si 3-dür, sərbəst ədədi 3-dür. X minus 1, x plus 3. Buradan bunu açarsaq, x kvadratı üstə gəl 2x, üstə gəl 3. Gördüyümüz kimi, burada sərbəst ədədi müsbət 3-dür. Daha doğrusu, üzrəm, burada minus 3. Və bu minus 3-ə görə mən burada A-nı mənfi 1 qəbul etməliyəm ki, buna mötərizəyə vurub açdıqda sərbəst ədədim 3 olsun. Onda bu ifadə vurub açdıqda mənfi x kvadratı çıx 2x üstə gəl 3 şərt şəklində bir parabola tənliyi olur. Bunu da müxtəlif yollarla etmək olar. Başa düşülən yollardan biri də bu yoldur. A-mız mənfi 1, B-miz mənfi 2, S-miz isə 3. Mənə deyir S çıxılsın A plus B-ni tap. Yəni 3 çıxılsın, mənfi 1 çıx 2, bu da elədir 6. Doğru cavab 6. 18 nömrəli suala baxaq. 18 nömrəli sualda 2 rəqəmli ədəd verilib. Bildiyiniz kimi bunu AB-ni 10A üstə gəl B üstə gəl A bərabərdir 25 kimi. Aşağını isə 10B üstə gəl A üstə gəl B bərabərdir 35 kimi atsam. O zaman 11A üstə gəl B bərabərdir 25.
11B üstəgəl A isə bərabərdir 35. Biz bunu alt alta çıxarsaq əgər 11A'dan A çıxanda, 11B'dən daha doğrusu belə böyükdən kiçik çıxaq. O zaman 10B çıxılsın, 10A bərabərdir 10 qalar. Yəni B çıx A fərqi 1 eləyər. İndi baxın əziz müəllimlər və şagirdlər, B çıx A fərqi 1'dir və burada AB üstəgəl A'nın 25 olması üçün burada 23 üstəgəl 2, digərində isə 32 üstəgəl 3 olduğu görünür. Yəni buradan görünür ki, A'mız 2, B'miz isə 3. Nəticədə B böl A nisbəti 1.5. Maraqlı sualdır bu da. Və 20, daha doğrusu 19 ətraflı yazı tələb edən suallar sırası. Verilən misalda kökdən canımı qurtarmaq üçün verilən misalın hər tərəfini kvadrata yüksəldirəm. Nəticədə birincinin kvadratı, birincinin ikinciyə hasilinin 2 misli və üstəgəl ikincinin kvadratı bərabərdir 9. Bunlar ixtisar getdi. İkini sağa keçirsəm, A böl B üstəgəl B böl A bərabərdir 7 alıram. İndi məndən bunu bir ümumi kubda yazarsam, A kubu üstəgəl B böl A'nın kubunu istəyir. Köməkçi düsturla açarsam, A plus B'nin kubu çıx 3AB, A'sı 1 A böl B'dir, B'si B böl A'dır. Vurulsun A plus B, yəni A böl B üstəgəl B böl A. Bu düsturu bilməyiniz çox önəmlidir. Misal həllində kömək olacaq. A kubu plus B kubunun açılışı A plus B'nin kubu çıx 3AB, A plus B. Minusunda isə A kubu minus B kubu bərabərdir. A minus B'nin kubu üstəgəl 3AB, A minus B. Və burada A plus B'nin yerinə 7 qoysam, 7'nin kubu çıx. Bunlar ixtisar getir. 3 vur 7. Yəni, cavab eləyəcək 343-dən də 21 çıxanda 322. Doğru cavab 322. Ətraflı yazı olduğuna görə gərək geniş şəkildə yazılır. 20 nömrəli suala baxıram. 20 nömrəli sualda parabolanın funksiyanın qiymətlər çoxluğu. Qiymətlər çoxluğunu təbii ki, N düsturu ilə, yəni Y0 ilə də tapa bilərsiniz. 4A çıx B kvadratı böl 4A və yaxud bunu tam kvadrata tamamlasam, X kvadratı üstəgəl 6X, üstəgəl 9, üstəgəl 16 şəklində yaza bilərəm. Və buradan Y bərabərdir X plus 3-ün kvadratı üstəgəl 16. Bildiyiniz kimi kvadratın ən kiçik qiyməti 0 olduğundan, bu ifadənin qiymətlər çoxluğu 16-dan müsbət sonsuzluğa. Bizdə də deyir ki, daxil olan ən kiçik ədədin kvadratı, yəni 256. Doğru cavab 256. 21 nömrəli suala baxırıq. 21 nömrəli sual silsilə bir sualdır, ədədi silsiləyə aid. Gördüyümüz kimi A1-i 3-dür, D-si bizdə 4-dür, AN X-dir, SN isə 300-dür. Deməli, biz AN düsturundan istifadə edək. A1 üstəgəl DN minus 1. X bərabərdir 3 üstəgəl 4N minus 4. Yəni, X bərabərdir 4N minus 1. Daha sonra isə SN-in düsturundan istifadə edək. SN-in düsturunda gətirib yerinə qoysam, 2A1 üstəgəl DN minus 1. Ya A1 üstəgəl AN böl 2 vur N düsturunda tətbiq edək. A1-in yerinə 3 qoyaq, A1-in yerinə x qoyaq, böl 2 vur n bərabərdir 300. Nəticədə 3 üstəgəl x-in yerinə 4n minus 1, böl 2 vur n bərabərdir 300. Hər tərəfin 2-yə bölsəm əgər, 1 üstəgəl, çünki burada qalır 2 plus 4n, 2-yə də böləndə 1 üstəgəl 2n vur n bərabərdir 300. Bunu da yenə seçmə metodu ilə də gedə bilərik və yaxud vurub açsa da bilərik ki, burada n-in, deməli 300 almaq üçün 25 vur 12 kimi düşünsək, n 12-dir. Çünki n 12 olsa 25 vur 12 alınır. Yenə deyirəm, diskriminantla da yaza bilərsiniz. N-i 12 tapdıqdan sonra gətirib buradan x-i taparam. 4 vur 12 çıx 1, bu da mənə verdi 47. X böl 2-ni istəyir, yəni 47 böl 2, 23 tam
onda 5. Əsl ətraflı yazıya yaraşan bir sualdır həqiqətən. Çünki bilirsiniz ki 6 tam %25 ballıq suallardır bunlar. 22 nömrəli suala baxaq. 22 nömrəli sualda bizə bir çevrə daxilində çəkilən xətlər var, qarşılıqlı perpendikulyar olan xətlər var və bizdən BC məsafəsini istəyir. O zaman biz BC məsafəsini birləşdirək və həmçinin B-dən bir perpendikulyar da qaldıraq digər tərəfə. Bura 6-dırsa, qarşı tərəfdə təbii ki 6-dır, onda bu balaca yerə 1 qalır. Çünki ümumi 7 idi. Bura da 7-dirsə, Pifaqorla BC-ni tapa bilərik. BC bərabərdir kök altında 7-nin kvadratı üstə gəl 1-in kvadratı, o da kök altında 50. Yəni BC bərabərdir 5 kök 2 şəklində yaza bilərik. Çox çətin bir sual deyildi. 23 nömrəli suala baxırıq. 23 nömrəli sualda deyir ki, verilən ifadədə P1-i tapın. Verilən x plus 1-in P1-ə bərabər olması üçün x-in yerində 0 olması lazımdır. Yəni 0 üstə gəl 1 ola ki, gərək P1 ola. Nəticədə x-ların yerinə 0 qoyduqda cavab mənfi 1. Bu da rahat bir sual idi. 24 nömrəli suala baxaq. 24 nömrəli sualda deyir ki, sistem verib, deyir, bərabərsizlik sistemini həll edin. Əvvəla birinci bərabərsizliyi həll edək. X minus 4 və X plus 4 rasional bərabərsizliyin həll formasında yazaq. Hansı ki, məxrəc fərqlidir 0 şərtindən. Ədəd oxunda göstərərsək əgər, mənfi 4 ilə 4 və bunu ayırsaq intervallarına. Deməli, müsbət, mənfi, müsbət. Bu interval bizə mənfi 4, 4 aralığını verdi. İkinci bərabərsizliyi həll edərsək, kvadrat bərabərsizlik. Köklərimiz 6, 2. Vurublara ayırsaq, x minus 2, x minus 6 böyükdür 0-dan. Bunun da intervalda yazılışını göstərsək, 2-dən 6-ya müsbət. Mənfi, müsbət. Müsbət, mənfi, müsbəti də 6-dan son rəqəmdən sonraki bir ədəddən istifadə edirik. Dərs izahında təbii ki, bunlar verilib bizə. 6-dan müsbət sonsuza. İndi biz bunların ikisini bir ədəd oxunda kəsişdirərsək əgər, deməli, bizim əlimizdə olan köklər mənfi 4, 4, 2 və 6. Bir aralıq mənfi 4-dən 4-ə qədər, digər aralığımız isə mənfi sonsuzluqdan mənfi 2-yə birləşdi 4-6-dan müsbət sonsuzluğa. Bizim intervalımız yerləşdi mənfi 4 ilə 2 arası. Və burada bizdən soruşur tam ədədlərin cəmini. Yəni, bura düşür mənfi 3, mənfi 2, mənfi 1, 0 və 1. Nəticədə bunları cəmləsək, cavab edir mənfi 5. Bu da buraxılışla bağlı maraqlı bir sualdır. Ətraflı şəkildə yazı tələb edir. 25 nömrəli və son suala baxırıq. 25 nömrəli sualda deyir ki, verilən ifadənin ala biləcəyi ən böyük tam qiyməti tapın. Siz bilirsiniz ki, y bərabərdir a sinus x minus b kosinus x funksiyasının plus da ola bilər ortası. Ala biləcəyi qiymətlər çoxluğu plus minus a kvadratı plus b kvadratı. Nəticədə verilən ifadənin ala biləcəyi qiymətlər çoxluğu plus minus kök altında 5-in kvadratı plus 12-nin kvadratı plus minus 13. Yəni mənfi 13 ilə 13. Bizə də deyir ala biləcəyi ən böyük tam qiyməti tapın. Doğru cavab 13. Belə əziz müəllimlər və şagirdlər bugünkü sınağı da bitirdik. Ümid edirəm sizlərlə bölüşdüyümüz bu sınaq sizlərə faydalı oldu. Həm nəzəriyyə izahı baxımından, həm test izahı baxımından. Odur ki, növbəti videoları izləməyə davam edin. Sağ olun, növbəti dərslərdə görüşərik.